Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn innehu hayrun nasirin ve muîn. Selam arz ederim aziz oruç tutanlara. Bu gece Hazreti Emir-i Müminan Ali Aleyhisselam'ın şehadet gecesidir. Ve habire Ramazan ayının 21'i ve Qadr gecesidir. Hem Qadr gecesi mühümdür ki biz dikkat eliyek, bu gecenin ehyasını saxlayaq, ibadete məşğul olaq ve Allah'la daha artık münacat eliyek. Ve inşallah Allah lütf eliye bizim yaxşı istəklərimizi, özü səlah bildiği istəklərimizi bu gecə bizə inayet eliye, bizə verə və həm eliye biləx bu gecə Əmir-i Müminan Ali Aleyhisselamın məhzərinə ərzi iradət eliyək, əzadarlıq eliyək və özümüzün məhəbbətimizi o həzrətə nişan verək, eşqimizi o həzrətə nişan verək, öz ağlamağımızla, öz əzadarlığımızla və inşallah qiyamətdə Əhl-i Beytin şəfaətindən, Əhl-i Beytin xas təvəccühündən istifadə eləyək inşallah. O şəxsi ki, oruçluq ayında orucunu xəstəliyə görə yiyir. Əgər bu xəstəliyi bir il devam etse, yani bu il oruçluqda orucuların yiyib, her ne xəstəliyə görə ancaq məcbur olub orucuların yesin və bu xəstəliyi gələn il orucluğa qədər devam edib, beləncə bir şəxsin qəza boynunda yoxdur və bu ilin bütün orucularının qəzası boynundan saqitdir. Əgər gələn il oruçluq ayında yenə də xəstəliyi davam etsə, elə hökmü budur. Amma əgər toxtasa, dərman olunsa, o ilin əhkamı özünə aiddir. Və bu şəxs vacib deyil ki, qəzalarını yerinə yetirsin. Amma əgər bir şəxsi müsafirətə görə orucların yesə, məsələn bir şəxsin işi bir cürdür, 10 ildir müsafirətə görə heç vaxt eləyə bilməyib Ramazan ayı orucların tutsun və hətta mümkün olmuyor. Oruc, Ramazan ayından sonra da bu orucların qəzasını yerinə yetirsin. Bu şəxs nə qədər orucların yiyib hamısının qəzasını yerinə yetirməlidir. İstər 10 ilin orucluğu olsun və ya inki 15 ilin oruçları olsun, hamısı yığışır və boynundadır və bunların hamısının qəzasını yerinə yetirməlidir. Əlbəttə diqqət eləməliyik. Əgər bir şəxs bu Ramazandan ta gələn Ramazana qədər öz oruclarının qəzasını yerinə yetirməsə, onda görə bir kəffarə də versin. Kəffarəsi də hər gün oruçluğun müqabilində ki, qəzasını yerinə yetirməyib 750 girəm buğdadır ki, bir fəqirə verməlidir. Əgər bir ay hamısını yiyibdir, onu 30-a vurmalı və onu hesab etməlidir ki, görsün nə qədər bunun borcudur, əda eləsin, amma qəzaları, orucun qəzaları boynundadır və o qəzaları görə yerinə yetirsin. Heç qəza bunun boynundan düşmür. Allah hamımıza tövfiq versin, eləyə bilək. Həqiqətən bu günlərdə öz o vəzifəmizi, Əhl-i Beyt məhəbbəti barədə düzgün əda eləyək. Allahın istədiyi biz müsəlmanlardan
ki Peygamberin itrətinə, Peygamberin əhl-i beytinə məhəbbətimizi ürəkdən göstərək, Allah tövfiq versin, eləyə bilək, bu vəzifəmizi əncam verək. Bu günlər yaxcı günlərdir bu vəzifənin ədasına. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu.